Beşinci elementin baş sponsoru Bank of Baku. Gördün mü? Ne bakıyor? Gör necə yolu keçirir. Elə bir ki, bu var da adı. Evet, değil mi? Şükür bir. Ha. Deyirəm, amma nə yaxşı arından çıxdıq. Gedirik Qəbəliyə, kefə. Erar, çoxdan lazımdır deyə. Oturmuşuq, gör neçə elli naftalin kimi. Hə, prosto bir muzika da qoysaydın, yaxşı olardı. Ya radion qoşun görün. Hə, qoş görək nə var. Yenə, nə qədər olar? Dünyanın pop kralı deyə. Siz aradan biləsiniz Michael Jackson. Hə, bizim şəhəri çəkdik. Bana mən yaxşı disko çünçüm özümə. Gəl, bir ağzına qulaq asadın. Lady Gaga ola. Yaxşı mənim. Yox, Grammy o gün alıblar. Hə, qoy, qoy qulaq asaq. Bruno Mars hamçılar. Bu nə? Bu nə deyə? Afrika kimi ağlar var. Bu da yol gedirik, mən sinirlərim xarab olacaq bir vaxtında. Söyləyəm. Məndə əla kaçeta var. Kaçeta 20-ci əsrin yadigarı. Uşaqlığından qalıb. Şahsənəm. Bax. Amma mənim yadımda da bu necə qoyurdular? Həm dənə görüm. Orada yer var, kəndim asılı. Amma dayanım. Aha. Aha, bunun sıçrını. Yeni albomum çıxıb, bəlkə qulaq asaq. Haa, nə yaxşı. Oy, qardaş, nə yaxşı. Xəbər-xəbərə qaçıb, nə gözəl. Hoppa. Yandır gərək. Yandır deyəndə, Malik, bunu haram, yəni bunu hara... Yax, indi göstərərəm hara, bax. Hoppa. Bax bura. Daha bir dəfəli royal gətirəndim. Deyirsən, indi bu işləyəcək. İşləyəcək. Bir canına çatır. Oyda. Malik, halal olsun. Başlayırıq. İnsan orqanizmində yaşayan bakteriyaların sayı ümumi 2 kiloqramı təşkil edir. 4 yaşlı uşaq isə gün ərzində təxmini 450 dənə sual verir. Nə maraqlı, insanı isə sutqada 23 min dəfə nəfəs alır, verir. Bir saniyə ərzində isə insanın beynində 100 min kimyəvi reaksiya baş verir. Aha, və bugünkü yaşam və nəticə olaraq dinlədiyimiz musiqi nə qədər toksikdir, nə qədər yaşadan. Və bütün bunların hamısını bugünkü qonağımızdan öyrənəcək. Əsas odur ki, zarafata salmasın. Odur ki, Bank of Baku-nun baş sponsorluğu ilə 5-ci element başladı. Amma ilk öncə gəlin Rider-ı izləyək. Musiqi tariximizi yazan simalardan birini qonaq çağıranda hazırlıq öncədən görülür. Musiqi alətləri ap havanı köklüyür, simanın görüntüsü isə aparıcıları. Ranardan skripka, Malikdən dərin hörmətin əlaməti olan bir fan öpüşü. Qızlarımızdan Hüsniyə də çox poetik notdadı. Şamları yandırıb çay dəsgahına işıq qatdı. Ranar güllərin yerini boş qoymadı. Kamilə üzünü tarixə tutdu. Şanlı dünənimizi tərənnüm edən plastinka ilə keçmişlə bugünümüzü görüşdürdü bir otaqda. Qonağımız diqqət mərkəzində olmağa bir növ adətkardı. İncə sənətə məxsus olduğunu şöhrətpərəstliklə yox, adına, özünə və musiqi ilə dillənən qəlbinə verilən diqqətə dəyər verməyi ilə də ölçür. Çayımızdan dadıb, güzgünün qabağında özünü özündən razı saldı.
Onun boğçasında o qədər sözlər və notlar var ki, onları yazmağa başlasaq, bəlkə də böyük Sovet ensiklopediyasından ağır gələr. O xatirələrin bir qədəri bugün bizim də payımıza düşəcək. Piyanonun səsi ilə qəlbindəkiləri dilləndirib, bəlkə də nələri yada saldı bu xanım. Xanımlar və cənablar, qarşılayın! Rühəngiz Qasımova! Xoş gəldiniz Rühəngiz xanım, amma özünüzdən öncə bizə konfet göndərdiniz. Ona görə mən istəyirəm ki, elə belə şirin-şirin verilişimizi bugün aparıcılarımızla başlayaq. Bilirsiniz, əli boş gələn qonağı heç kəs sevmir. Ona görə də bu mənim həqq olunubdur mənim beynimdə. Ona görə də hara getsəm, qutunun içi boş da olsa eybi yoxdur. Da özü aç. Mən də elə bir həm dolu gətirmişsiniz, Rühəngiz xanım, belə iş olar. Amma əli boşluq, axı, seyirçə aidiyyatı yoxdur. Siz o qədər dolu və zənginsiz ki, biz özümüz burada belə həyəcanlıyıq ki, biz bu imtihanına necə keçəcəyik? Yəni, sabah da gəlim həmin bu verilişə, sizin bu verilişə sabah da gəlim, bu sözləri mənə yenə təkrar deyərsiniz. Bugün istəyirsiniz hər reklamdan sonra, hər çıxışdan əvvəl deyim, amma tam səmimi içində. Yeni bir forma olar da sizin veriliş üçün, hə? Hamısında yox, amma bir dənə. Təşəkkürlər. Heç niyə şokolad sevmir, olar o payını? Mənə qoxusunu verərsiniz. Mən onun içində çoxlu şeylər verir. Mən ciyətirdəyim, amma Rühəngiz xanıma görə heç bir bəhrizdən adətən qonağa deyəsən hədiyədən verməzlərə. Yox, bilirsiniz nədir? Mən gedəndə baxaram, əgər içində nəsə qalsa, qutunu apararam özümdən, gələn dəfə gələndə yenə doldurub gətirərəm. Onda sabah təzdən gəlir zəhmət. Rühəngiz xanım qalıb, simizli eləyirəm. Kiçik bir şeydir, hər bir şeydir, əhəmiyyətli deyil. Ər hamısını yeməmişsinizsə verərsiniz, apararam evə yenə. Mən siz danışa-danışa gördüm ki, bunun arxasında sən demə ardı var imiş. Bunu bax, hələ açmamışıq, hələ qaydanda bunu apararsınız, gələ dəfə başqa veriliş apararsınız. O yaman zarafatçı olanlar. Mənə də deyirlər ki, mən çox uzaq görənəm, ağıllıyam filan. Baxın, indi bağlayacağım, bax, bu kağızı da qoyuram üstünə, heç kəs heç başa düşməyəcək ki, bu nə vaxtı açılır? Qılar, onda belə şərt kəsək. Siz bu verilişi elə yüksək səviyyədə çəkəcəksiniz ki və keçirdəcəksiniz ki, bu iki dəst konfetlər yerinə düşsün. Konfet məsələsi qutardı? Qutardı. Qədəyi. İndi isə ənənəvi olaraq mənim rubrikamdır. Zəhmət olmasın, Kama xanım. Rühəngiz Nağı qızı Qasımova, Azərbaycanlı bəstəkar, 2015-ci ildən Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsüdür. Bəstəkar 1940-cı il iyulun 12-sində anadan olub. O, özünü incəsənətdən kənarda təsəvvür etmədi, valideynləri tərəfindən qadağalar görsə də, istədiyindən geri dönmədi. Musiqiyə olan sevgisi onu bu sənətə gətirdi. Əsərləri Quyu Teatr Tamaşasından Musiqi libretto müəllifidir. 30 dekabr 2015-ci ildə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünə layiq görülmüşdür. Filmoqrafiyasında 50-yə yaxın bədii film, musical, televiziya tamaşası var. 30 dekabr 2015-ci ildə Azərbaycan Respublikasının mədəniyyət xadimlərinə görə fəxri adların verilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə fəxri ada layiq görülmüşdür. Maşallah. Siz böyük insansınız. Əslində, Wikipedia o qədər də çox olmadı. Sən sanki özünü-özünü sevindirməyə çalışdın. Ağac dirinə qədər bar versə, bir o qədər budaqları. O məsələdir. Azdır məlumat. Axı, çox olmalıdır. Wikipediasını mən oxusam, efirdən çıxacaq biz. Sən efirə hələ girməmişsən. Sənə elə gəlir ki, sən efirdən çıxacaqsın. Çünki, sən sadaladığın hamısı 75 yaşım tamam olandan sonra bütün o əlamətlərlə bağlıdır. Amma sən demədin ki, mənim 1979-cu ildə Azərbaycan Dövlət Televiziyasında çəkilmiş Yollar Görüşəndə musiqili komediyam, Ömrün Yolları, bunları televiziya nümayiş etdirir. Tamaşaçılar bunları sevə-sevə baxır. Çünki sevə-sevə baxmasalar məni daşqalaq eləyərlər. Və siz dediyiniz Quyu Tamaşası Gənc Tamaşaçılar Teatrında o rus truppası üçün yazılmışdı və Cəngir Zeynalov
orada baş rolda çıxış edirdi özü. Həm də tamaşanın rejissoru idi. Ta Türkiyəyə gedənə qədər o tamaşa oynanırdı. Və sonra da şabalıtları kim yığacaq? Yaxud da Qızıl Oğlan tamaşası balacalar üçün musical, hə. Onu da Rafiq Əliyev tamaşaya qoymuşdu. Deməli, mənim 77 yaşım var, yaşımı gizlətmirəm. Amma sizin yaddaşınız mümkündən pisdir. Ay, Wikipedia belə gəldi, Google belə gəldi, YouTube belə getdi. Ona görə qeyd edin ki, Rüyəngiz Qasımova canlı klassikdir artıq. Wikipedia, eşidirsiniz bizi. Əslində, bu indi Malikin günahı deyil. Niyə görə? Çünki bu rubrikada o öz bildiklərini söyləməməlidir. O söyləməlidir ki, internetdə sizin haqqınızda nə yazılır? Rəsmi məlumat verir. İnternetdə mənim məlumatlarım, mənim nəvələrimdir, mənim evlatlarımdır, mənim dostlarımdır. Ümumiyyətlə, əlaqələr üçün əlaqələrimiz sıxdır. Amma o Wikipediyada nə salırlar, nə salmırlar, təki tamam pozmasınlar, eybi yoxdur. Mən buna tab gətirərəm, amma tamam pozsalar biraz pis olar. Və bu yaxınlarda Facebook səhifənizdə nəvənizin qonquqdakı şəkilini qoyub, yazmışdınız ki, mənim şəxsi həkimim. Və siz kimləri müalicə eləyirsiniz? Yox, mənim şəxsi həkimim, o mənim nəvəmdir də, balaca, 5 yaşında. Mən demək istəyirəm, onlar deməli, uzaqda yaşayırlar. Amma onları məktəbdən tip xəstəxanasına aparmışdılar, xəstəxanaya aparmışdılar və uşaqların orada bölgəsi var. O uşaqlara alışdırırlar nəbzi ölçməyi, təzik ölçməyi. 5 yaşında. 5 yaşında, hə, bəli. Çünki məktəbə orada 4 yaş yarımdan gedirlər onlar və indi 2-ci sinifdədir. Ona görə mən arxayınam ki, mənim buradakı həkimlər məndən üz döndərsələr də, Örd nəvəm gəlib məni müalicə eləyəcək. 5 yaşında həkiminiz var. Hayda, nə var ki? Ayla. Mən ondan ünsiyyətdə olanda mən də cavanlaşacağım da, bilmirsiniz. Onsuz da cavanlaşacaq. Bu, terapiyadan gedir söhbət. Mən isə onu elə qəbul etdim ki, yəni, siz ondan əlavə onu yəni, öz həkiminiz nəyə görə adlandırırsınız ki, yəni, kamu demişkən sizi terapiya edir, yəni öz varlığı ilə? Ümumiyyətlə, bilirsiniz nədir? Mənim evlatlarım dünyaya gələndə mənim anam dedi ki, mən səni bunları istədiyim qədər istəsəydim, dəli olardım. Ona görə indi kim görməyib onlara nəsib olsun, nəvə görməyib. Amin. İnşallah. Deyirlər ki, nəvənin qiyməti yoxdur. Ona görə mənim 5 nəvəm var, maşallah. Hamısı da oğlandılar. Maşallah. Ona görə kimin qızı varsa, qızları varsa, gələcəkləri parlaq ola bilər. Şey reklam getdi. Biz bunu qeyd edirik burada. Ha, yaz. Mənim 2 dənə qızım var. Yaxşı. Hələ sözsüz ki. Mən ümid varam ki, analarına... Yox, mən ümid varam ki, analarına oxşayırlar, sənə yox. Mən də ümid edirəm. Çox əsas odur ki, zahiri görünüşün, yəni analına oxşayırlar. Yəni, demək istəyirsiniz ki, Malik meymuna oxşayır? Ya o onu belə deyir. Yox, mən elə... Onu Üzeyir bəy də inkar eləmişdi. Üzeyir bəy demişdi ki, mən Meşədə İbadı 52 yaşında mən onu... Məskəriyə qoydum, mən onun haqqında elə komediyalar yazdım. Özünün 52 yaşı olanda o dedi ki, Meşədi sağ olsaydı, mən ondan üzr istəyərdim. Rüyəngiz xanım, bu verilişimizin əvvəlində elə mən yenə də o başı bəlalı Wikipediyaya qayıdıram, o məlumatlar ki, hansı ki, yox idi orada, siz özünüz o qədər söylədiniz və o qədər əsərlər, libretto da yazmışsınız, musicallar aralarında, belə deyək, akademik əsərlər və mahnılar. Amma sizin heç xətrinizə dəymir ki, Rüyəngiz xanım deyəndə hamı deyir, ayana. Bilsiniz, elə bəstəkarlar, qruplar, ifaçılar var ki, onlar həyatlarında bir çox işlər görürlər, amma bir mahnı yazıblar və o mahnının uğuru ilə də sonacan yaşıyla bu Lady in Red mahnısı var, Cukera yazmışdı ki, desəz hansı mahnısı, heç kəs digər mahnını bilməyəcək, amma o mahnını hamı tanıyır, həmçinin Hotel California. Hotel California, mən də onlar da Eagles qrupu da, hamı onun mahnını tanıyır. Düşünəcəm. Bəli. Lady in Red dedir. Aginski diplomat olubdu, amma musiqi təhsili savadı da olmuşdu. Onu yalnız tarixdə onun yazdığı Polonez səsləndirir, adı qalıbdır Polonezi ilə. O toylarda, azadda, bütün belə təntənəli mərasimlərdə o Polonez ifa olunur. Aliyev kimi, Aliyev çox gözəl romansların müəllifi olubdur, amma bir dənə Bülbül Salavey romansının müəllifi kimi 2 əsrdən çoxdur ki, tarixdədir və adı silinməzdir. Yəni, mən özümü onlara tay eləmirəm, amma bilirsiniz, o təkcə mənim məhsulum deyil. Orada Fikrət Qocanın sözləri var.
Orada dahi Rəşid Beybutovun ifası var. O mahnının o qədər variantları olmuşdu ki, mən onların hamısını toplasaydım, bir dənə musiqili komediya bəstələmək olardı, çıxartmaq olardı ortaya. Yaxşı Çünki iliyyədi. Ta o səviyyəyə gəlib çatmayınca Rəşid müəllim onu yazdırmadı. Mənim onda gənc idim, 26 yaşım var idi. Amma Rəşid müəllim mənim iki mahnımla mənə o pərdəni açdı. Atam rəhmətə gedəndə mənim 21 yaşım var idi. 21? 21 yaşım var idi, ha. Və mən intizar mahnısını yazdım onda. Sonra bir dənə də romansım vardı, bir də Laylay yazmışdım. Laylay özü də tək Laylay kimi qəbul olunmurdu da, lirik bir ifadə idi belə. Ona görə mən fikirləşdim ki, bunları mən yalnız kimə göstərə bilərəm, Rəşid Beybutovu göstərə bilərəm də. Durdum, gəldim Rəşid Beybutovun evinə, qalxdım onların evinə, liftdən çıxdım, zəngi bastım, qapını özü açdı özümə. Kimi istəyirsən, ha qızım? Dedim ki, bəs sizin yanınıza gəlmişəm. Sən kimsən ki? Dedim, mən konservatoriyanın tələbəsiyəm. Mən romans yazmışam, mahnı yazmışam, istəyirəm onları sizə. Zəngsiz, plansız gəldiniz evinə. Zəngsiz, zatsız yox. Konfet götürmüşdünüz əsas məsələ. Konfet götürmüşdünüz. Konfet götürməmişdim, mahnılarımı götürmüşdüm. Yəni bu qədər cəsarətli idiniz. Konfet kimi mahnılarımı. Cəsarət deyildi, o birisiz cəsarət deyildi. Amma bu gəncliyin irəliyə getmək, istəmək arzusuydu da, bilirsiniz. Özü də mən o qədər təsirlənmişdim o boyda itkidən sonra və o romansı mən o mahnını elə hiss eləyirdim ki, bu görməlidir adam, insanlara mən bunu çatdırmalıyam. Ona görə dedim ki, bəs mən bəstəkarlıq fakültəsində oxuyuram, sizə əsərlər gətirmişəm. Yoldaşını çağırdı ki, Ceyran, bura gəl, konservatoriyanın tələbəsi gəlibdir, gəl bura, gəl qızım, keçdi otağa. Dedi, əyləş, rayal, oturdum və Laylayı ifa elədim. Çox xoşuna gəldi, sonra dedi ki, bəs, sonra nə yazmışsan? Dedim, bəs atam rəhmətə gedib, mən ona mahnı həsr eləmişəm, intizar mahnısını. Dedi, çal, oxu. Oxudum, bir bəndini oxudum, qəhərləndim də, boğazım tutuldu belə filan. Dedi ki, sakitləş, çox gözəl oxuyursan, çox yaxşı səsin var. Belə söhbət elədi ki, mən belə sakitləşim, dedi, bir də oxu. Oxudu, dedi ki, mən bunları oxuyacam. Amma soruşma ki, ha vaxt oxuyacam, harda oxuyacam, necə oxuyacam. Sən bunları mənə ver, amma daha oxuma, özün oxuma, mən eşitməyim sənin ifanı. Çünki sən ifa eləyirsən, o mənim həkk olunur yaddaşımda, sonra mən elə ona bağlı olacam. Mən elə oxumuram, mən elə istəmirəm. Yəni, bizim görüşümüz çox maraqlı keçdi. Mənə dedi ki, nə yazsan, mənə görsət, sonra başqalarına kiməsə. Mən dedim ki, mən başqalarını heç kəsi tanımıram, heç fikrim də yoxdur, elə mən sizə görsədəcəm. Ondan sonra bizim başladı dostluğumuz, yaradıcılıq dostluğumuz, tanışlığımız və 64-cü ildə Rəşid, mən Moskvada idim anamla, Lujniki stadionu var, ha? Orada yayda yarmarkalar olurdu. Mama ilə oturmuşduq, yaydı, istiydi, dondurma yiyirdi, bir də gördüm, musiqi səslənir. Deyirəm ki, ay mama, bu mənim mahnımdır. Deyir, hə, yox, ölüb deyilə, gəlirsən, Moskvada, Lujnikidə sənin mahnını çalılır. Deyirəm, ay, mama, mənim Laylayımdır da, Laylayı da eşitmirsən, Rəşid müəllim oxuyur. İlk dəfə öz mahnınızı orada eşitdim. İlk dəfə onun ifasında o mahnını mən orada Moskvada, stadionda eşitdim. Adınız müəllif kimi qeyd olunmuşdu? Əlbəttə ki, qeyd olunmuşdu. Və onu mən, sözləri Bəxtiyar Vahabzadənin idi. Heyrətamizdir, 21 yaşın ola, konservatoriyada tələbə olasan, bir neçə mahnını götürəsən, heç kimin yox. Dahi Rəşid Behbudovun qapısında yəsən, o da qapını açsın, sən də tam sakitçiliklə və əminliklə söyləyəsən ki, mənim adım Rühəngizdir və mən gənc bəstəkaram və istəyirəm ki, mənim mahnılarımı siz ifa eləyəsiniz. İnsanda nə qədər özgüvən olmalıdır? Çox təəccüblü gəldi mənə. Siz dediniz ki, Rəşid müəllim, açdı qapını, salamladı sizi və mənə açmayaydı qapını. Mən də təsəvvür eləmirəm, bir gənc bəstəkar gəlsin, Asım Müğənninin qapısını döysün.
Heç kim heç kimə qapı açmaz indi. İndi mən yaşda bəstəkar, gənc müğənniyə zəng eləyəndə onun telefonuna prodüseri cavab verir. Bəli, bəli. Və deyir ki, hə bağışlayın, bizim indi imkanımız yoxdur sizlə danışmağa. Sonra zəng eləyərik, sizlə də görüşərik. Mən daha sonra əlbəttə ki, o adamlara mən heç vaxt zəng eləmirəm və belə fikirləşirəm ki, İndi hər halda onlar məni axtarmalıdırlar da. İndi belədir də. Malik, mənə maraqlıdır. Bir gənc qız sənin qapını döysə, mahnı təklif eləsə, sənin həyat yoldaşın onu masa açar. Danış görək. Yox, sözsüz ki, yox. Söhbət ondan gedir. Amma fərqi dönəmidim. Mahnı qeyd elədi, amma bəzi insanlar da var, hansılara ki, deyəndə Rühəngiz Qasımov soruşur ki, hansı o yeni ulduzda hamının üstünə qışqıran? Yəni, elələri də var. Ona münasibətiniz necədir? Mən həməşə, yəni, biraz həddindən artıq ciddi yanaşırdım onları. Çünki bilirsiniz nətərdir? Biz axı onları təkcə elə qulaq asmaqla işimiz bitmirdi. Biz onları istiqamətləndirirdik. Mən utanmıram o dövrdən ki, mən orada həmin o münsiflər heyətinin içində olmuşam və onlara düzgün istiqamət vermişəm. Baxın, Səfur Əliyeva Avrovizionə getdi, çıxış elədi. Aysel çıxış elədi, Aysel Eurovizionə getdi. Çingiz Mustafayev indi hal-hazırda, Vüqar Muradov belə, sonra Cahangir Qurbanov bizim Az Dövlət Opera Teatrında artıq əməkdar artistdir. Bütün baş rollarda bariton partiyalarını oxuyur, ifa eləyir, sənətini davam elətdirdi, konservatoriyanı bitirdi. Başa düşürsünüz, mən utanmıram ki, mən orada 10 il, 12 il oturmuşam. O, hətta 10 il, 12 il belə uzun dönəmidir. Uzun idi. Mənə xatirimdə sanki o belə 4-5 film kimi qısa, hə, 5-6 il kimi gəldi. Yox, nə danışırsınız? Nə danışırsınız? Çox idi. O hər halda 10 il 10 il dəqiq var idi. Bir nəsil böyüdü. Deməli, ən birinci müsabiqədə çox qəribə bir hadisə olmuşdu. Danışım onu sizə. Sözsüz. Bir müğənni gəldi. Müğənni konservatoriyanı bitirmiş, vokal fakültəsini qurtarmış müğənni idi. Çox eybəcər səsə malik bir qadın idi. Özü də biraz əsəbləşirdi əlbəttə ki, keçmədi. Sonra bu, iki gündən sonra yenə gəlibdi bu. Amma başında pariklə, zadla filan qiyafəsini dəyişib, paltarını zadını dəyişib. Ki onu tanımasınlar. Hə, ki onu tanımasınlar. Bu oxuyanda mən bunun səsin tembrin zadı bilirəm axı. Dedim, siz burada olmuşsunuz. Yox, olmamışam. Axı, olmuşsunuz. Deyir, bilirsiniz, mənim çox heyfim gəlir, çünki mənim talantım var. Bu talantım deyəndə mən sıçradım yerimdən. Dedim, nə? Talant? Səndə T hərfində heç nə yoxdur. Olmayıb və olmayacaq. Bəlkə də mən düzgün hərəkət eləmədim onda. Amma bunu yazıblar, yayıblar. Qalıbdır tarixdə. Bu qız da... Çıxdı, getdi əlbəttə ki. Yaşı sürqəst etməyib. Hə, yox. Ən əsası odur ki, o ondan qabaq hansısa bir kafedə oxuyurmuş. O oradan, təzədən ora qayıdanda o kafeyə o qədər müştərilər başladı getməyə ki, ona baxmağa, onu görmək üçün. Həmən o qızdır. Həmən o qızdır, hə. Bu kafenin müdürü, yiyəsi kafeni bağladı, təmir elədi, stolları zadı artırdı. Əvvəl bir haradasa bir 4 stol zad var idi belə, balaca kafe idi. Əməli başlı böyük kafe elədi, o da oldu şey, müğənni kimi çox məşhur. Kimdir ki o? Adını sadalı, bilərsiniz kimdir o? Yox, heç adı da yadımda deyildi. Rühəngiz xanım, onda bizə də o biraz o tənqidlərdən deyin ki, sizdə T hərfindən heç nə yoxdur. Bəlkə bizim də bəxtimiz açıldı, amma hələli istəyirəm ki, reklama bağlanaq. Reklamdan sonra dərhal qayıdacaq və Rühəngiz xanım bizim haqqımızda öz fikirlərini söyləyəcək ki, bəxtimizi çalışmaq. Var mı bizdə T hərfi? Qorxuruq, biraz qorxuruq, amma niyə? Beşinci elementə Bank of Bakunun baş sponsorluğu ilə baxırsınız. Beşinci elementə Bank of Bakunun baş sponsorluğu ilə baxırsınız. Gördüm, yorulmuşam. Getdim, bir dənə İstanbula bilet aldım. Gedirəm kefə. Gedirsiniz qızlar məndə. Nə zor, hə? Gedərdim. Amma mən təzə paltarımı almışam. Gələ biraz onu burada göstərim də dizayner ki, tikdirmişəm. Hə, çox sağ ol. Sən bəs nə edin? Mən də heç nə, neçə vaxtı mən üzüyü görmüşdüm, brilliant üzüyü. Tez qaçdım, aldım da üzüyü, öz kartıma da. Nə danışırsan? Ey, taxmadım, bunu taxmadım. Oturmuşsunuz? Bu çapıq, qeybət.
Yorulmadınız? Malik, belə də ki, biz dostlar klubuyuq. Sən də bizim klubun üzvü olsaydın, başa düşərdin bizi. Amma deyilsən. Özü də ki, biz bir çapı çeləmirik. Bank of Bakunun kartlarından danışırıq. Mən məsəl üçün Bank of Bakunun gümüş müştərisi olduğum üçün mənim gümüş kartım var və bu gümüş kartın içində 200 manatı hara xərclədiyim haqqında danışırdım. Məndə isə Bank of Bakunun qızıl kartıdır. Mən də orada olan o 300 manat məbləğini hara xərclədiyimi deyirdim. Malik, məndə isə 400 manatlıq brilliant kartdır. Xərclərimlə danışırdım, zövq alırdım həyatdan. Dostlar klubu. Aha. Veriliş başlayır. Getdik. Oy, getdik. Getdik, getdik. Dostum. Dram paralam. Dostlar. Bank of Bakunun baş sponsorluğu ilə 5-ci element davam eləyir və hətta siz reklamları izlədiyiniz zaman biz Rühəngiz xanımla o qədər maraqlı söhbətlər eləyirdik ki, Malik artıq orada qeydlərini edib və mən əminəm ki, sualdan da sual çıxıb. Rühəngiz xanım, ona bir dənə kağız verin də, kağız verin, kağız parçası tutarım. Mütləq, mütləq. İndi bizim testimiz keçiriləcək. Test əsnasında bizim prodüserlarımız ona mütləq yeni bir A4 formatlı kağız yəqin ki verəcəklər. Amma mən öz adımızdan və bütün tamaşaçılar adından təşəkkür edirəm ki, bugün bizlə bərabərsiz. Kəmalərcan, sənə qurban. Öz adınızdan indi təşəkkür eləməyə məcbursunuz. Yox, məcbur amma deyiləm. Amma o tamaşaçılar yazıq deyirlər. Yo, onlar niyə bunu baxmalıdır? Yox, elə deyil. Bizim verilişimizlə, bizim zövqümüzlə tamaşaçılarımızın zövqü çox eyni. O üst-üstə gəldiyindən mən bax bu əminliklə, bunu rahatlıqla söyləyə bilərəm. Gəlin belə eləyək də, gəlin yoxlamada. Gəlin yoxlamada. Siz bilirsiniz bizə nə qədər yazıblar ki, Rühəngiz xanım niyə hələ də olmayıb sizin verilişinizdə? Xəbəriniz var? Meşok meşok məktublar gəlir. Onların çoxsa elə bilir ki, mən çoxdan rəhmətə getmişəm. Vəfat eləmişəm. Yox. Rəngiz xanım, mənim bir testim var. Bu testi də sizlə keçirəcəyik. Testin əsas məğzi nədir? Mən sual ünvanlayıram. Suala birinci mənim dostlarım cavab verirlər. Siz 3 variantdan hansınısa özünüzə yaxın bilib doğru hesab eləyə bilərsiniz və yaxud da heç birini doğru saymayıb öz versiyanızı söyləyə bilərsiniz. Mənə elə gəlir ki, siz heç birini bəyənməyəcəksiniz və öz versiyanızı hamısında söyləyəcəksiniz. Sən indi mənim boynuma elə yüklədin ki, mən de görüm. İndi eynəyimi giyinirəm və biz başlayırıq. Eynək bu rubrikanın xüsusi elementidir. Hətta mən çıxartmalıyam, çünki burada bir nəfər müəllimə yalnız eynək ola bilər. Rühəngiz Qasımova yaradıcılıqla məşğul olmasaydı, hansı peşənin sahibi olardı? Malik? Uşaq həkim olardı. Ranar? Məncə Rühəngiz xanım prarab olardı. Heç niyə? Direktor, müəllim. Belə o, hansısa müəssisənin direktoru. Əla. Rühəngiz xanım, sizin versiyanız? Malik daha çox yaxınlaşıb məğzə. Çünki mən bir çox həmi qohumlarımızı, həmi tanışlarımızı telefonla müalicə edirəm. Hansı dərman lazımdır, hansı mərhəm lazımdır, hansı söyləyir? Nə etmək lazımdır, uzanmaq lazımdır, gödəlmək lazımdır. Hamısını məsləhət görürəm və o adamlar bir-bir sonradan yoxa çıxırlar. Bilmirəm, yaxşı olurlar, gedirlər səyahətə, yoxsa nəsə başqa bir iş gəlir başlarına. Amma hər halda istəyirəm ki, hamı gözəl ruhda olsunlar. Əla. Bravo. Rühəngiz Qasımovanın nəyə qarşı fobiyası var? Heç niyə? İlana. Ranar. Az danışan insanlara. Malik. Parik taxmış qızlara. Rühəngiz xanım. Hüsniyə düz dedi. Çox sağ ol, Hüsniyə. Çox gözəl dedin. Qeyd elədim. Və uşaqlar, davam edirik. Rühəngiz Qasımova televizorda kimi görəndə əlində tüfəngi olsa ekranı güllələyə bilər. Ranar. Rəhim Rəhimlinin. Malik. Məni. Hüsniyə. O kafedəki qızı yəqin. Rühəngiz xanım. Mən deyəsən, sizi çox arxayın elədim. Amma mən o ekrana, efirə güllə atsaydım, özümü görəndə atardım. Ki, cəmaatın canı qutarsın məndən. Doğrudur. Xayiş eləyirəm. Çox skeptik yanaşırıq. Çox xayiş eləyirəm. 5-ci elementə güllə atmayın. Göz qaytarıram da, başa düşmədin. Aa, mən də deyim. Çox xayiş eləyirəm. 5-ci elementə baxanda güllə atmayın, çaşıb bizə vurarsınız. Rühəngiz Qasımova, paytaxtın meri olsaydı, Bakıda ilk növbədə nəyi dəyişərdi?
Hüsniyə. Niyə Hüsniyə? Bu bayaq da Malik. Hə, mən də fikirləşim. Məncə Rəngiz xanım ilk növbədə şəhərdə vallahi çətindir, deyə bilmirəm. Hüsnə sən dinəndə. Mənə də çətindir bu suala cavab vermək. Çünki axı şəhərdə o qədər dəyişiləsi məqamlar var. Ona görə mən istəyirəm bu səfər Ranarın ideyasını oxrayım və deyim tramvay xətləri çəkərdi. Tramvayı qaytarardı. Ranar. Məncə Rüyəngiz xanım Bakı bulvarında səs gücləndirici avadanlıqlar quraşdırardı ki, o Moskvada necə ki gedəndə o öz mahnısını eşitdi. Hələ də hər yerdə Rəşid Beybutun səsi ifa olunsun, yaxşı səslənsin və onun mahnını eşitsin. Qətiyyən yox. Amma Malik cavab vermədi. Verdi. Məncə Rüyəngiz xanım çox pozitiv insandır, güllər üz insandır. Məncə hər yerdə bayraqlar olacaqdı. Nə bilim, bax belə bir şeylər. Oğru pişiksən. Oradan bir qısaq oğradın. Bulvarda səs olardı, oradan da bayraq. Qısqam, görürsünüz də bu arada? Yox, mən bilirsiniz nə qaytarardım şəhərə? O isti piraşkilər var idi, satırdılar. İçində də şey... Kartof? İçalatla, yox, kartofla yox, içalatla da. Ha. Ona görə də mən deyirəm də, piraşki satan kioskları artırardım, köşkləri ki, cəmat piraşki yesin. Çox, qeyd edin. Əla, davam edirik. Rüyəngiz Qaxısımovadan asılı olsaydı, Avrovision mahnı yarışmasına hansı müğənnimizi göndərərdi? Maliki. Yox. Cavabınızı qəbul edeyim. Malik. Yəqin qız xeylağı olacaqdı. Bilmirəm kim, amma olacaqdı. Əla. Amma dəqiq kim bilmirəm. Məncə elə öz layihəsindən, keçmiş layihəsindən, aha, nəhayət İlhamə Qasımovanı. Çox əla fikirdir. Bilirsiniz, İlhamə yeni ulduza gələndə biz doğrudan da məəttəl qaldıq onun imkanlarına. Və mən də belə fikirləşirəm ki, doğrudan da İlhamə Qasımovanın nümayəndəliyi pis olmazdı. Rüyəngiz Qasımova radioda kimin səsini eşidəndə qulağını bağlayır. Malik. Malik. Aha. Niyə? Yəqin xaric oxuyan istənilən ifaçını. Ranar. Maral Tahir qızı. O, Maral xanım bütün müsabiqələrdən kənardadır. Çünki o əl çatmaz bir səviyyədədir. Onu heç kəslə müqayisə etməyə dəyməz. Şimdi ki? O, əlbəttə ki, möhtəşəm addımlar atır incəsənətdə. Və mən dəstəkləyirəm onu dəstəkləyənləri. Mənim ixtiyarım yoxdur o radioda o oxuyanda onu söndürüm. Qətiyyən yox. Yeganə mən kimə ərk eləyib əl qaldıra bilərəm? Öz ifama. Gücüm özümə çatır. Deməli, veriliş başlamamışdan qabaq gəlib gördüm ki, mənim yerimi qoyublar ən birinci. Ən birinci oturanda da elə bir məsuliyyət sənin üstünə düşürdü. Qonaq həmişə elə bir səninlə çalışır danışmağa. Gördüm ki, yox, mən buna hazır deyiləm. Götürdüm, öz yerimi Maliklə dəyişdim. Maliki qoydum qabağa, özüm keçdim arxada oturdum. Və bütün veriliş boyu Rüyəngiz xanım Maliki sancırdı, belə iynəliyirdi də fikirləşirdim ürəyimdə ki, oh, ay, nə yaxşı oldu, mən oturmadım orada. Və Rüyəngiz xanım Qasımova. 5-ci elementə gələrkən nə düşünürdü? Malik. Ona dedilər ki, orada dəyərman qrupunun keçmiş üzvü var Malik. Və elə bilib ki, bütün dəyərman qrupu burada oturub. Hə. Yusif, Elmir, Anar, mən. Sən bütün cavabların dəyərman qrupundan bağlıdır. Keçmişim də. Şimdi reklamlar yani. Ranar. Düşünürdü ki, gedəcəm və o dördünə də imkan verməyəcəm danışsınlar. Bütün efir özümü dolduracam. Hüsniyə. Rüyəngiz xanım söylədi ki, gözləyirdim, bax sizin verişə gəlim, nəhayət mənə qismət oldu. Odur ki, mən fikirləşirəm, nə düşünürdüsə hər halda yaxşı şey düşünürdüm. Rüyəngiz xanım. Mən fikirləşdim ki, evimizin altında tükən var, gedim biraz unzad alım, evdə qoyum ki, bəlkə dəyirman bağlanıbdır, daha unzad uyutmayacaqlar, unumuz olmayacaq. Nə halva çala biləcəm, nə piraşki pişirə biləcəm, nə düşbərə, nə kutab, nə heç də ona görə. Sonra gəldim, gördüm ki, bu dəyirmanıymış. Gördünüz? Bu dəyirmanıymış və hətta dərman səviyyəsində dəyirmanıymış ki, mən bütün azar-bezarımızı unutdum və gəldim sizinlə çox rahatlandım. Yəqin ki, insanın həyatında belə xoş anlar olmalıdır. Biz də səfərbər oluruq. Biz mən yəni öz yaşıtlarımı nəzərdə tuturam da. Mən bilirəm sizin verilişlərdə tək gənclər, cavanlar da olmur, yaşlılar da gəlirlər. Hətta gənclər bizdən inciyir. Gənclər inciyirlər sizdən. Nahaq yerə onlar da qocalacaqlar. Mənə çox vaxtı indi sual verdilər ki, Rüyəngiz xanım,
siz niyə həmişə gülümsəyirsiniz? Dedim, axı, əgər mən gülümsəməsəm, belə eləyib gəzsəm, bu sizə keçəcək. Siz gedib başqasını ötürəcəksiniz, o başqasını ötürəcək, o da hərrənib, fıranıb gələcək, mənə rast gələcək. Qoy mən elə bu başdan gülümsəyim, hamı da gülümsəyə-gülümsəyə getsin və bizim tamaşaçılar da baxsınlar bu verilişə, desinlər ki, doğrudan da yaşamaq gözəl bir şeydir. Yaşayırsansa elə yaşa ki, sənə baxıb, sənə heyfsilənməsinlər ki, bu yazıq niyə bu gündədir, bu yazıq niyə bu kökə düşdü? Düşməmişik bu kökə. Bizi, hər şey bizi gözləyir. Biz hələ gələcəyə çox ümidlə baxırıq. Mən demirəm, mən yox, mənim evladlarım var, mənim nəvələrim var, mənim dostlarım var, mənim tanışlarım var, mənim həmkarlarım var. Mən onların hamısına dolu həyat yaşamağı arzulayıram. Bu 5-ci elementdə bizim rubrikamızdır ki, sona çatdı. Və doğrudan da, bəlkə də ilk dəfədir ki, bizim bu 3 il ərzində bu qədər dolğun və bir verilişə sığacaq vaxt və məlumat çərçivəsində getdi. Rubrikamız. Mən nə deyim ki sənə, deməyə utanıram, ürəyimi gör sənə. Deməyə utanıram, ürəyimi gör sənə. Maraqlı verilişdə mənə komanın testi gəldi. Çünki Ruhəngiz xanım ona o qədər maraqlı və orijinal cavablar verirdi, həm də belə təfərrüatlı. Onların arasında isə mənə təəccübləndirən oldu Bakı şəhərində mər olsaydınız, nəyi dəyişərdiniz? Yəni, nə istəyirsiniz? Mən orada eşitməyə hazır idim. Yalnız bu cavabdan başqa. Yəni, bu qədər dəyişmək, o tramvay, ora yaşıllıq da etmək olar, nə bir hansısa binanı qaytarmaq olar, ya funikulör və s. bir çox cavablar gözləyirdim. Amma cavab oldu. Ciyər piraşqısı köşkləri açmaq, bax, bunu mən heç cürə gözləmirdim. Maraqlıdır. Yemək yiyən adam kimi yəqin mən o dəyişikliyə çox sevinərdim. Rəngiz xanım, siz indi bu mahnını oxudunuz. Mən indi yəqin ki, belə bir qəribə paralel gətirəcəm. Mənə elə gəlir ki, hər bir xalqın da öz mahnısı var, hər bir insanın öz mahnısı var da. Sizin mahnınız hansıdır bu hər zaman ürəyinizdə səslənən? Azərbaycan deyəndə hansı mahnı düşünürsünüz ki, bax, bu mahnıdır, Azərbaycandır? Mənim içim musiqi ilə doludur. Bu cümlə deyil, söz deyil, söz üçün deyilmir. Bu doğrudan da mənim yaşam tərzimdir, mənim həyatımdır. Deyim ki, hara getsəm, harda olsam, səninəm, səninəm, apararam özümlə, səni mən, səni mən, Azərbaycan. Bax, bu Azərbaycan haqqında mahnıdır. Bunu Rəşid müəllim oxuyurdu konsertlərdə, amma yazdırmağa çatmamışdı. Sonra da Azər Zeynalov ifa eləyibdi bu mahnını. Bu mənim mahnımdır, sözləri də İsa İsmailzadənindir və mənim üçün çox əziz bir mahnıdır, dəyərli mahnıdır. Çünki bu mənim vətənimi tərənnüm edir. Mənim vətənim haqqında mən oxuyuram. Amma ən çox sevdiyim mahnı Ay Laçın, Can Laçın, mən sənə qurban Laçın. Ürəyim doludur və mən o ürəyimi açıb sizin hamınıza onu hədiyə eləmək istəyirəm. Rubrikama çıxmamışdan öncə mənim də rubrikam vardı ha, bu verilişdə. Bəli, mən istəyirəm onunla bitirək elə bu ikinci blokumuzu. Və Rəngiz xanım, çox asan, ən asan rubrika məndədir. İki variantda söz söyləyirəm, sual verirəm, ondan ikisindən birini seçirsən. Üçüncü variant seçmək olmaz. Və hazırsız, zınqrovu basarsan. Basaram. Hazırsızsa gedək, beləliklə. Səhər ya gecə? Gecə. Acı həqiqət ya şirin yalan? Acı həqiqət. Musiqi ya sözləri? Sözləri sonra musiqi. Rəşid Beybutov yoxsa Müslüm Maqamayev? Valla, bu doğa ilə aş məsələsi kimi bir şeydir. Kimsə doğa sevir, kimsə aş sevir. Siz Rəşid Beybutov tenordur, Müslüm Maqamayev baritondur. Hər halda mənə Rəşid Beybutov daha yaxın idi. Məhəbbət ya dostluq? Dostluq. Diyeta, yoxsa yeyib içmək? Həddini aşmamaq da. Doğrudan mı elə bildim, yeyib içmək deyəcəksiniz? Yox. Yaxşı. Həddini aşmamaq.
Yeni Ulduz yoxsa Səs Azərbaycan? Əlbəttə ki, Yeni Ulduz. Donald Trump yoxsa Barack Obama? Bu, ən maraqlandıran məni sual həmişə budur. O, Donald Trump kevkom adamdır. Bizim adam. Mənə xoşum, mənə xoş gəlir o. Barack Obama isə hər halda o indiki gərginliyin atasıdır, anasıdır, valideynidir. Ona görə Donald Trump. Yaşlı nəsil yoxsa gənclər? Əlbəttə ki, gənclər. Çaxır yoxsa konyak? Çaxır. Murad Dadaşov yoxsa Mübariz Tağıyev? İkisi də. Yox, elə şey yoxdur. Birini seçməlisiniz. Murad mənə dost adamdır, dost insandır və bizim qohumla evlənibdir, həm də qohumdur. Amma Mübarizlə biz bir yerdə qocalmaq istəyirik, düzdür onunki 70-dir, mənimki 77-dir. Mən ona dedim ki, gəl gecələri çıxaq, yarı-yarı olsun. Səndə 35, məndə də 38. Amma seçim qarşısında qalsaz? Seçim qarşısında qalsaq, əlbəttə ki, Murad Dadaşov. Ooo! Yo, yo. Və sonuncu sual, ABD Malik yoxsa Mir Yusif? İndi siz əgər Mir Yusifə sual versəniz ki, Ruhəngiz Qasımova yoxsa Vüqar Cəmalzadə, o kimi seçərdi? Düzünü deyim, mənə elə gəlir sizi seçərdi. Hə? Belə hiss eləyirəm ki, o sizi seçərdi. Seçməzdi. Seçərdi, seçərdi. Çünki mən onun dostlarının çoxsunu Yeni Ulduza bıraxmamışım, yaxına qoymamışım. Mir Yusif, bağışda. Bağışda, Mir Yusif. Bağışda, bağışda, bağışda. Malik. Malikin Malik xeyrinə. Malik burada böyrümdə oturubdu. Yaxşı uşaqdır, yaxşı olan, baxır mənə gülümsüyür, mənim xoşuma gələn suallar verir. Əziz tamaşaçılar, mən başa düşə bilmirəm nə baş verir Ruhəngiz xanımla, amma mən elə bilirdim ki, bugün burada bir fırtına qopacaq. Ümumiyyətlə, bütün kim eşidirdi ki, bugün qonağımız Ruhəngiz xanım, deyirdi ki, bax, bugün çox çətin günümüz olacaq sizin, amma elə yaxşı, belə sakit, rahat, mülayim günümüz keçir. Belə arxayınsan. Üçüncü ömür qədər özünüzü arxayınam, amma çox reklama. Amma imkan vermədi seçdin. Malik yoxsa Mir Yusif? Hə, yaxşı. Dötör adamdır bu. Malik yoxsa Mir Yusif? Yəs qızı olur işte onda. Dedi də, Malik. Malik. Reklam, Malik. Malik. Beşinci elementə Bank of Bakunun baş sponsorluğu ilə baxırsınız. 5-ci elementə Bank of Bakunun baş sponsorluğu ilə baxırsınız. Bank of Bakunun baş sponsorluğu ilə 5-ci element davam edir. Bugünkü qonağımız əməkdar incisənət xadimi, dramaturq, bəstəkar Ruhəngiz xanım Qasımovadır. Və deyirik bəstəkar. Ruhəngiz xanım, bəs incimirsiniz ki, yeni çıxan gənclər plagiat və yaxud da bayağı mahnı yazan, 2-3 gün fəaliyyət göstərən özünü bəstəkar adlandırır və mediada da onları təqdim eləyəndə bəstəkar kimi təqdim eləyirlər. Axı, incimirsiniz onları ki, təqdim eləyən bilmir ki, o plagiatla məşğuldur o bəstəkar. O elə bilir ki, ha, o çox gözəl bir əsər yazıbdır, əsər yaradıbdır, ona tez efir vermək lazımdır, qoy çıxsın üzə, onu tanısınlar. O elə bilir ki, ondan bir dənədir. Daha təkrar olunmazdı və onu da təbliğ eləyən elə bilir ki, bunun verilişinə çox önəmli bir şəxs gəlibdir və onu mütləq hamıya təqdim eləmək lazımdır. Xətrinizə dəyir ki, mən də bəstəkar, o da bəstəkar. Yox, o bəstəkar deyil axı. O, mən bəstəkar deyiləm indi, o bəstəkardır. Mən sizə deyim ki, Azərbaycanda indi hal-hazırda əlbəttə ki, çox dərin, mənalı, ağıllı, elmlə məşğul olan gənclər həddindən artıq çoxdur. Amma baxırsan, çoxsunun meyli ya taksi sürməkdir, maşın sürməkdir, ya da ki, toylarda mahnı oxumaqdır. İndi bəstəkar olmaq çətin deyil. Çünki hər şey kompüterdə var, internetdə var. Alır, açır, oxuyur, bir cümlə oradan götürür, bir cümlə buradan götürür, bir cümlə buradan götürür. Hamısını qoşur, bir-birini dağlayacaq, olur bəstəkar. İncimini, əgər kimsə buna eşidir, mənim sözlərimdən incimin. Mən nə var, mən nəyi hiss eləyirəm, onu deyirəm. Bəstəkar olmaq üçün
bütün bəstəkarlıq tarixini bilmək lazımdır, harmoniyanın tarixini bilmək lazımdır, onun təhsili, savadı. Mənə bir adam şeirlərini vermişdi ki, Rüyəngiz xan, bəlkə baxarsınız, oradan bir şeir seçərsiniz, baxın, oxuyun. Dedim, valla, mən həməşə Fikrət Qoca ilə işləmişəm, İsa İsmailzadə ilə. Ümumiyyətlə, hansı şairləri sevirsən, kimdən bəhrələnmisən, kimin poeziyasından bəhrələnmisən? Sən, misal üçün, Səməd Vurğunun Yevgeniy Onegin əsərinin tərcüməsini oxumusan mı? Sən Səməd Vurğunun Pələng Dərili qəhrəman Vitis Tigri və Şkuri onun Azərbaycan dilində tərcüməsini oxumusan mı? Və Səməd Vurğunu, Fikrət Qocanı tanıyırsan mı? Dedi, Fikrət Qoca ilə tanış deyiləm, amma Səməd Vurğunun heykəlini görmüşəm. İndi elə heykəl görən bəstəkarlar da çoxdur, heykəl görən şairlər də çoxdur. Amma sarsıldığınız qədər də hədsiz dərəcədə sizdə nikbinlik var. Yəni, təbii ki, siz çox dolu, çox zəngin bir şəxsiyyət olduğunuzdan bütün danışdıqlarınız sizin damarınızdan, içinizdən, beyninizdən, axır və dilinizdə bunu söylüyorsunuz bizə. Amma bütün bunlara baxmayaraq, çox gözəl formadasınız. Gözləriniz işıq saçır. Təbəssümünüz belə üzünüzə yansıyır və ətrafa saçılır. Bunun sirri nədir? Bunun sirri ondadır ki, veriliş hələ efirə getməyib. Hələ məni kəsib doğramayıblar, verilişdən çıxartmayıblar. Veriliş gedəndə baxarıq. Yəqin genetik bir şey də vardı, deyilmi? Mənim haqqımda film çəkirdilər, gəlmişdilər evə. Çəkiliş qrupu gəlibdi. İndi mənə belə eləyir ki, Rəngiz xan, gəlin sizi piano arxasında çəkək ki, siz güyə musiqi bəstələyirsiniz. Dedim, qızım, sənə qurban, sən harada belə bəstəkar görmürsən ki, evdə 5 nəfər çəkiliş qrupu olsun, o da otursun onların yanında əsər bəstələsin. Nə danışırsan sən? Onda bəlkə sizi çəkək kompüterin böyründə ki, siz güyə şeir yazırsınız, ya maşınkanı da çıxardaq qoyaq. Dedim, qızım, mən sizin yanınızda şeir yazmayacağım, musiqi bəstələməyəcəm. Deyir, onda bəs biz neyiniyək? Gəlin onda belə eləyək də. Siz pəncərədən baxırsınız belə pəncərədən, nəyəsə qulaq asırsınız. Deyirəm, mən yəni belə bu qədər qabiliyyətsiz, qanacaqsız adamam ki, mənim evimdə 5 nəfər işləyir, mən də pəncərədən baxıram. Niyə mən pəncərədən dünən baxmamışam, siz gəlincə baxmamışam, indi sizin yanınızda mən pəncərədən baxmalıyam. Ona görə mən səndən çox xahiş edirəm. Mən evimin içində gəzəcəm, nə eləyəcəm, nə eləməyəcəm, siz məni müşahidə eləyin də. Baxın, görün, mən nə ilə məşğulam, çayı necə dəmləyirəm, suyu necə çıxardıram, stəkanı necə yuyuram. Bunları görsətmək istəyirsinizsə, mənim həyatımı, yoldaşımla filan. Mənim yoldaşım indi 6-cı dəfə iflic olubdur, o danışığını itirib də, o səs telləri onun iflicdədir, ona görə danışmır. Və mən bu qənaətə gəldim ki, elə evdə kişi, ər, evin sahibi. Nə qədər az danışsa, o qədər çox yaxşıdır, çox faydalıdır. Hətta burada da bir yumur qatıb məni güldürməyi vadar eləyirsiniz. Əslində, mən şoktayım yəni bu dəqiqə. Yox, nə qədər şokda olsanız da, biz 52 ildir bir yerdəyik, 52 ildir. Mən heç bilmirəm o 52 il hardan gəldi, hardan getdi. Biz tanış olanda, dedim qulaq as. Mənim ətrafımdakilər çalandı, oynayandı, oxuyandı, bax bulardı. Bu mənim həyatımdır. Sən əgər məni qəbul eləyirsənsə, bunları da qəbul eləməlisən. Və o mənə dedi, ну что ты, товарищ композитор? Odur, budur, o dediyi sözün xatasına düşüb, məcburdur, 52 ildir biz bir yerdəyik. Bizə də nişan gətirəndə, o tort gətirmişdi, üstündə yazmışdı mənə, я всегда с тобой. Belə yaşamışıq, yaşayırıq. Və belə fikirləşirəm ki, Allah-u Teala hələ möhlət veribdirsə, heç olmasa 55 illiyimizi də qarşılayarıq. Çox maraqlı. Rəngiz xanım, ümumiyyətlə o zamanlar tanışlıq necə keçirdi? Oğlanlar necə uxajivət necədir? Öz hisslərini mi necə bildirirdilər? Hisslərini yox. İndi misal üçün, gənclər var ki, gedək qəlyan çəkək. İndi hamı elə demir, amma elə gənclər də vardı, tanış olanda. Kinodur, sonra... Necə qulluq edirlər indi, heç bilmirəm. Mənim də yadımdan çıxıb biləsəm. Bizim yadımızdan çıxıb. Sizin yadınızda, yəqin ki, dediyiniz kimi, gənclərin yaddaşı indi daha pisdir. O zaman necə idi onlar hamısı? İndi bilirsən, imkanlar çox genişlənibdir. İndi hər şeyə hamının əli çatır. Bizi maraqlandıran şeylər elə idi ki, biz çoxlu oxuyurduq.
Çünki mən kompüterdə latın arif əlifbası ilə rus sözlərini yazıram. Oxuyanda da Azərbaycan əlifbasını, indiki latinica ilə oxuyanda da rus sözləri kimi oxumağa çalışıram da belə. Mənə belə çətindir. Amma mən çap makinasından çıxın, keçin kompüterə də yavaş-yavaş. Müasir adamsınız. Yox. Facebookunuz var, Instagram var sizdə? Hə? Instagram var sizdə? Profiliniz var Instagram. Olmayacaqdı Instagram. Çünki mən 200 qram xoşlayıram, 100 qram yox. Bax, kompüteri sevmirsiniz. Sevirəm, niyə sevmirəm? Niyə sevmirəm? Bəs niyə çap makinasından çıxmırsınız? Bilirsən nədir? O kağızda çap olunandan sonra mən oturub onu redaktə eləyirəm filan. Mənim printerim yoxdur. Printerim yoxdur. Bilsə deyə gərək Hürəngiz xanıma bugün printer hədiyə eləyə. Geçirir, kestənilən vaxt eləyə bilər. Yox, lazım deyil, sən ola, qoy yaşayaq. Hürəngiz xanım, əslində bu bizim indi yaşadığımız dönəmdə axı çox maraqlı dövrdür. O qədər şeylər baş verir, hər şey dəyişir. Siz dediniz ki, insan elə yaşamalıdır ki, çox maraqlı olmalıdır. Bax, siz indi yaşadığınız dövr sizə maraqlıdır. İndi yaşayırsınız. Bəs maraqlı olmasam mən yaşayaram. Siz də nasıl dövdür? Çoxdan ölüb getmişdim. Niyə maraqlıdır? Mən bilirəm ki, məsələn, Hürəngiz xanım kazinonu çox sevir. Yəqin azart. Ümumiyyətlə onun həyatını, onun həyatını, ümumiyyətlə onun həyatını dinləyəndə, onun iş karyerası dinləyəndə görünür ki, necə azart insandır. Və yəqin xaricdə tez-tez olanda kazinolara gedir. Əli dolu çıxa bilirsiniz oradan. Elə yaxşı. Elə yaxşı. Elə yaxşı. Mən son zamanlar Makao'da 21 min Gonkong doları udmuşdum. O, deməli, haradasa 3 min Amerika doları eləyirdi. 21 min Gonkong doları udmuşdum bir dəfəyə də. Söhbət ondan getmir. Mən ümumiyyətlə azarkeşəm. Əvvəllər mən futbola çox azarkeşlik eləyirdim və mənim indiki yoldaşım, biz onunla tanış olandan sonra o məni dəvət elədi stadiona. Biz getdik Neftçinin oyununa baxmağa. Bir də gördüm ki, o vaxtda da dəbdə idi, hündür uzun burun, uzun burun lodiçkaları idi, hündür dabanda, 13-15 santı dabanda, özü də dəmirdən. Bu da mənə əvvəldən deməmişdi ki, stadiona aparacaq məni. Mən də bəzənib, düzənib, o lodiçkanın zadı giymişəm, şey eləmişəm, taksi ilə getmişik, stadiona gəlmişik, da gəldi daha yaxşı. Onun xəbəri yoxdur ki, ya balerşik, balerşik, mən azarkeşəm. Gəldik, oyun başlandı. Bir də gördüm ki, əyəqqabı mənim əlimdədir, qabaqda oturan kişinin başına çaxıram belə. Sudiyonla mıyla, sonra da fit çaldım, əlimi saldım ağzıma. Çalın burada fit. Hə, bəli. Belə. Amma o vaxtı bundan güclü çıxıldı. Sən bacarsan. Bacarsan. Belə yox. Ondan toyuq qoluyalar, üç-üçdür yəni. Avansımız hazırdır. Belə, öz də altımızda qazetlər vardı. Qazeti yandırmışam, qazet bir əlimdə, əyəqqabı bir əlimdə. Dedik, kişinin başını deşdin. O kişi də xəbəri yoxdur, vabşi, mən onu çaxıram necə başına. Vabşi, o məni sınaqdan keçirtdi, gördü ki, mən belə çox təcrübəli bir azarkeşəm. Çox maraqlı insansınız və mənə elə gəlir ki, sizin kimi insanla yaşamaq doğrudan ən azından, belə deyək də, sizlə darıxmaz insan. Necə ki, bu vaxt ərzində biz heç birimiz darıxmadıq. Oy, sən demə, Ruhəngiz xanım həm də azərkeş imiş. Onun əlbəttə ki, o futbol macərası çox maraqlı. Mən indi verişin sonuna qədər fikirləşdim ki, görən o kişi sağdır. Siz əslində çox gözəl rus dilində danışırsınız, çox gözəl Azərbaycan dilində danışırsınız və bildiyimə görə Çin dilini də bilirsiniz. Of course, I can speak in English too. I know about it. Yes, okay. Çin dilində də danışırsınız. Yox, Çin dilində bircə bilirim ni hao, ni hao, hi, ni hao, salam mələkim. Yox, Çin dilini çox, çox çətin və qəliz dildir. Amma mənim nəvəm, böyük nəvəm, qızımın oğlu, o... Ümumiyyətlə, Amerikada doğulub, amma Gonkongda yaşayırdı da. Həm, deməli, ingilis dili onun doğma dili kimidir. Anası ki, azərbaycanlıdır, mənim qızımın oğludur. O, Azərbaycan dilini bilir, rus dilini çox təmiz bilir, Çin dilini mükəmməl bilir, ingilis dili bildiyi səviyyədə Çin dilini bilir. Sonra rus dili, türk dilini bilir və Azərbaycan dilini bilir. Ona görə də bu... Poliglotdur. Poliglot ola bilər. İndi bu, deməli, atası Bangladeşdir, Bangladeş dilini də bilir uşaq.
bura Bakıya gəlir, burada rus dilini mükəmməl öyrəndi. 3 yaşından, 2 yaşından Pirşağı bağlarında, qumda zadda, balaxanlılarla zadla dururdu, otururdu, eləyirdi. Azərbaycan dilində bilir. O, misal üçün, atasına da da tərcümə eləyir biz danışanda. Bəs Rəngiz xan, bax gedirsiniz, gəzirsiniz, ən azından Qanqong, Amerika, qızınızın yanına, nəvələrinizin yanına. Belə başa düşürəm ki, tez-tez xaricə gedib gəlirsiniz. Bakıya ki dönürsünüz, nəyəsə yenidən öyrəşməli olursunuz. Qurban olur, istisinə də, tüstüsünə də. Heç təzədən nəyəsə öyrəşməli olmursunuz ki, yəni gəlirsiniz darıxmış, hə? Necə darıxmaq olar? Mən buranın havası ilə böyümüşəm, mən buranın suyunu içmişəm, mən buranın çörəyini yemişəm, mən burasız qala bilmərim. Özdə mən ora gedirəm, mən xaricə gedirəm. Telefon zəng eləyir, onu bunu istəyir. Məni heç kəs istəmir orada. Amma burada mənim 3 dənə mobil telefonum var, 2 dənə də ev telefonlarım var, nömrələrim. 5 telefon, bütün gün mən oradayam, buradayam, oradayam, buradayam. Belədir, mənim həyatım belə keçir. Hələ ki, hələ ki. Ha vaxt ki, o telefonlar zəng eləmədi, deməli mən də yoxam. Rəngiz xan, hər zaman düşünmüşəm ki, sizi efirdə görəndə, verilişdə görəndə emosiyalarınız fərqli-fərqli olmağı bacarırsınız. Həmişə özünüzümə düşünmüşəm ki, 100% aktorluqdan da təkliflər gəlib Rəngiz xanıma. Amma qəbul eləməmisinizmi? Göz mən oyunu. Mən əgər aktorluq bacarmasaydım, onların yaşayışını yaşamasaydım, mən heç vaxtı bir dənə də piyes yaza bilməzdim. Mən hər halda onları özüm oynayıb, özümdən, içimdən buraxıram ki, yazıram. Sonra da hərdən bir olubdur ki, belə təsadüfən, yəni, misal üçün, Rasim İsmayılovla biz çox yaxın idik, onun ailəsi ilə, Nadirda İsmayılova, Rasim İsmayılova ilə. O, Asif Vasif Aqasif filmini çəkəndə mən orada bəstəkar kimi çıxış eləmişəm. Və o çəkiliş vaxtı qızımı aparmışdım, o xahiş elədi ki, o kinozalda multfilmlərə uşaqlar baxan yerdə uşaqlar lazımdır ona, gətir də qoy Canana da orada otursun. Mən Canana oraya apardım, bəlli oldu ki, orada deməli bu kinoteatrın müdürü, direktoru olmalıdır, o aktrisa gəlməyibdi çəkilişə. Rasim mənə dedi ki, Ruxa Vıruçay da nə olar bizə kömək elə, sən gəl o direktorun yerinə. Mən də orada girdim kadrın içinə, əməlli başlı uşaqlarız adamısını söydüm, biabr elədim, çıxdım. Mən o sizsiz orada? O fragmentdə sizsiz? O fragmentdə mənim, hə. Orada, o, deməli, həmən, o uşaq Şarızad əlindən uçur, qalxır yuxarıya da. Həmən o uşaqların arasında mən də var idim. Yaxşı! Yox, sən ola bilməzdin, 84-cü ildir. Mən qocayam, siz mənlə xəbəriniz yoxdur. Sən parikivi, makyajımız adını çıxartsan, heç qoca zadı olsun. Demək, siz elə eyni plaşatkanı bölmüşsünüz, da belə çıxır. Oradan tanıram Rəngiz xanım. Ayda, sən fikir verin. Təzadlarla dolu dəyək. Uşaq bağçasında. Bak, gördünüz konfet necə işini görür. Bu konfet yeməsə boynunu almazdı ki, məni o vaxtdan tanıyır. Amma mən bilirəm ki, həqiqətən də sizin çox parodiya etmək qabiliyyətiniz var. Eləyirdim, hə, eləyirdim, vaxtı ilə eləyirdim, mən müğənniləri zədi həmişə eləyirdim, amma indi səsim biraz qalınlaşıbdır da. Mən misal üçün Rubaba Muradova kimi oxuyurdum, Rubaba xanım ölürdü gülməkdən. Çox oxuyurdum, Polad Bülbüloğlu kimi, Flora Kərimova kimi. Kimisi parodi edə bilərsiniz, kimi oxuya bilərsiniz indi. İndi səsim, birisi səs telləri də qocalırdı. Nina Martirosova var idi, Sevil operasında Dilbəri oxuyurdu. Sonra Rəhilə Cabbarova gülüş partiyasını oxuyurdu. Mən indi cəhd eləyim, bəlkə Rəhilə xanım kimi oxuya bildim. Onun o qədər xoşu gəlirdi. Deyirdi, az sən məndən də yaxşı oxudun ki. Sevil, alınmayacaqdı. Gənə Rubaba Muradova gənə rahatdır mənə. Uca dağlar başında ceyran bağlayar, ceyran bağlayar, ceyranın balasını ofçu yaralayar, ofçu yaralar. Ağac olaydım, yolda duraydım, sən gələn yola kölgə salaydım. Yeri yeri mən də gəlin dalınca, əs dəsmal ilə apar məni yanınca. Təmrim dəyişib deyək. Amma bir söz deyim, üzdən də ifadəni də oxşadırdızı. Yəni, səs, bir var parodiya səslə parodiya etmək. Amma mən belə baxırdım, gözümdə biraz şeydir. Amma biraz qalırdım ki, ay alım, o qədər bənzərliyi var idi. O qədər üz mimikaları tamamilə dəyişdi. Axı, onu eləməsən, ona
nail ona oxşamayacaqsan, o parodiya olmayacaqdı da. Əslində Rühəngiz xanım çox enerji ilə dolu bir insandır və görünür hələ qarşıda çoxlu layihələr edə bilər. Və keçmişdə Rəşid Beybutovla, Vagif Mustafazadə ilə o qədər dahi insanlarla işləyib ki, düşünürəm, bəs indi o enerjisini hara sərf etsin, kimlərlə işləsin? Rəngiz xanım, tokşomuzun yavaş-yavaş axırına çatırıq. İstərdim sizlə bir rubrika keçirdim. Bu rubrikanın adı statın sonudur. Mən kəlməni başlayıram, siz bitirirsiniz. Bitirəndən sonra bu Rəngiz Qasımovanın statına çevrilir. Hazırsınızmı? Onda getdik. Əsər yaratmağım üçün kifayətdir ki... Kağız olsun, qələm olsun, ya da ki, makin olsun. Gözümün içinə baxa-baxa dostum yalan danışarsa... Əvvəla, o heç vaxtı cürət eləməz ki, mənim gözümün içinə baxıb yalan danışsın. Çünki o yalan danışmaq istəsə, o qapıdan girən kimi mən biləcəm ki, o məni aldatmağa çalışır. Aha. Dinləyici yaratdığım musiqini duymadısa, deməli... Deməli, sən gərək bunu yazmayaydın. Heç vaxt heç kimə bunu söyləməmişəm. İlk dəfə də deyirəm. Elə şey olmayıbdı. Kini deyiləm, amma bağışlaya bilmədiyim bir şey var, o da... Laqə etdikdir. İnsan həyatda ala biləcəyi ən böyük mükafat? Sevgidir. 50 il öncə düşünürdüm ki... Heç vaxtı 51-ci ili düşünməyəcəm. Amma 52-ni də düşünürəm, hələ 53-də də düşünmək fikrindəyim. Tanrı ilə görüşmə imkanı olsaydı, ondan soruşardım ki... Yorulmayıb o bizim ahunalarımızdan. Və sonuncu, mənim haqqımda kitab yazılsaydı, kitabın adı... Rühəngiz olardı. Rəngiz Qasımov. Əla. Təşəkkür edirik. Mən sizə təşəkkür edirəm ki, bu qədər səbrlə siz mənə dözdünüz və burada hələ mən elə bildim ki, elə birinci, ikinci sualdan sonra veriliş tamamlanacaq. Niyə görə elə düşünürsünüz ki? Bilirsiniz, hamı məni necə mən varam elə qəbul eləmir. Və bəzən də belə qəbul eləmək istəmir. Məni çevirmək istəyirlər, döndərmək istəyirlər, amma alınmır və alınmayacaq. Nə yaxşı ki, heç alınmadı onlarda və biz sizi bugün elə siz necə varsınız elə də görə bildik. Çox sağ olun, Rühəngiz xanım. Siz də sağ olun, siz də sağ olun, çox sağ olun, minnətdarım sizə. Siz mənə olmayan, yəni diqqət yetirdiniz və mən belə fikirləşirəm ki, deməli, mən hədər yerə yaşamamışam, nahaq yerə yaşamamışam və hədər yazmamışam. Rühəngiz xan, bu çiçəklər Naomi Weich butikindən sizə təqdim olunur. Və bizim elə baş sponsorumuz olan Bank of Baku-dan Ball Card Gold da sizə hədiyyə olunur. Bu çox lazımlı bir kartdır. Bunun necə və nə cür istifadə edə biləcəyiniz haqqında biz sizə verilişdən sonra məlumat verərik. Təşəkkür edirəm. Xaricə gedən qonağımız üçün, tez-tez kazinolarda olan qonağımız üçün çox lazımlı bir kartdır. Təşəkkür edirəm. Dolar bu məni təkrar gəlir. Yenə çağırın da verilişinizə. Bəyəndiniz? Yox, verilişin sonunu bəyəndim. Onu söyləyin, nədir sizin 5-ci elementiniz? Bununla da biz bitirək. Mənim 5-ci elementim, mənim açıq ürəyim və açıq qapımdır. Təşəkkür edirəm. Çox sağ olun. 5-ci element talk show-sunun çəkilişlərində göstərilən köməyə görə 4 element efirə hazırlayan Nirrin Sağlamlıq və Gözəllik Mərkəzinə, xüsusən də stilist İkram Əliyev və vizajist Aygün Zakirovaya, talk show-nu daha zövqlü edən Sell Home mağazalar şəbəkəsinə, verilişimizi təravətli güllərlə təmin edən Naomi V hədiyələr və güllər butikinə, studiyamızı musiqi alətləri ilə təmin edən Royal Musiqi Alətləri mağazasına, eləcə də informasiya dəstəyinə görə Milli Az, Deyaz, Trend Az və Prime Time informasiya portallarına dərin minnətdarlığımızı bildiririk. Verilişimizin ərsəyə gəlməsində bizə yardımcı olan və kömək edən bütün şəxslərə və şirkətlərə təşəkkürümüzü bildirir. Xüsusilə 5-ci elementin baş sponsoru Bank of Baku-ya və beləliklə daha bir buraxılışımız sona çatdı. Çox maraqlı, enerjili, yumor hissi gözəl olan bir qonağımızla. Bəli. İndi, bugünə qədər mən həyatda iki müəllimədən qorxurdum. Biz coğrafiya müəllimimiz vardı, Bilyavskaya.
bir də Rəhəngiz xanımdan. Çünki Rəhəngiz xanım bizi həm dəyirmançılar həmişə görəndə nəsə danlayırdı bizi. O vaxtda mən qorxa-qorxa gəldim. Amma bu günləri gördünüz ki, əksinə, o əslində çox pozitiv bir insandır. Hədsiz və bir az amma çək-çevirə bu günlərdə. Sanki o dəyirmandan yadında qalıb. Hə, hərdən bir elə bir ərki çatmış kimi belə... Sözlərinə sərənə sədməyə çalışırdı. Mən Rəhəngiz xanımla heç vaxt belə üzbəyüz gəlməmişəm də demək olar ki. Nəsə xatırlamıram, bəlkə uzaqdan haradasa olub. Verişək bugünə iki gün qalmış Bəhram Bağırzadənin sərgisində təsadüfən üzbəyüz belə gəldi və o mənə orada bir hücum çəkdi ki, filan-filan, nə bilim, nə bilim, nə. Mən, heç inanırsınız, qavramağa çatmadım ki, Rəhəngiz xanım mənə deyir. Bir dənə onu başa düşdüm ki, iki gündən sonra bizi burada cəhənnəm gözləyir. Və o gündən etibarən kim məndən soruşur ki, qonağımız kimdir? Deyirəm, Rəhəngiz xanım, deyirəm ki, çox çətin gün olacaq. Amma bunu verişdə heç hiss eləmədim. O qədər yüngül, o qədər rahat. Tam başqa insandır, tam başqa insandır. Əslində, yəqin ki, elə bu insandır. Sadəcə olaraq, biraz fikirlərdə elə bir təəssürat yaranıb. Hədsiz dərəcədə maraqlı, zəngin, dolu. Amma bilirsiniz nəyə təsir? Anekdotlar bilir. Reklama çıxmamışdan öncə o bizə söylədi ki, siz hazırsınız, mən sizin haqqınızda öz fikrimi söyləyim və reklamdan sonra söyləyəcəm, amma hazırsınız. Bax, onu heysləndirəm ki, biz unutduq o mövzunu. Bəlkə də üstündən keçdik ki, yəni ki, biabır olmayaq. Bəlkə intervyüdə deyər. İnşallah deməz. Beləliklə, əziz tamaşaçılar, Bank of Bakun baş sponsorluğu ilə 5-ci elementdə bax, belə bu həftəlik sona bitdi. Gələn həftəyə qədər sizinlə sağollaşırıq. Sağ olun, gələn görüşlərə dək. Mən ümumiyyətlə xoşlayıram ki, mənə qabaqçadan hazırlanan suallar verilməsin və onlar əgər qabaqçadan hazırlanmışdılarsa, o sualları hazırlanmışdılarsa da, onu elə səpkidə mənə çatdırırdılar ki, mən elə özümü elə apardım ki, hə, mən onlara inanıram. Mən onlara axıra qədər inana bilmərəm. Mən də onlara imkan verdim ki, mən deyənləri sonra bəzəsinlər, düzəsinlər və sizə çatdırsınlar, əziz tamaşaçılar. Bunların işlərindən xəbərim var, bunların çəkdiyi verilişlərdən, əziyyətlərindən. Mən bilirəm, mən özüm televiziyada 25 il çalışmışam və bilirəm ki, necə başa gəlir tamaşalar, bu verilişlər, hamısı necə tamamlanır. Ona görə mən Hüsniyəni dəfələrlə görmüşəm, Avrovision-də işlədiyi vaxtlarda Kamiləni də görmüşəm, həm onun necə bir aparıcı kimi bu şəhərdə verilişlərində, ümumiyyətlə başqa verilişlərdə özünün mükəmməl, yəni reklamlara zada da təsirini göstərməyində və o ki qaldı dəyirmançılara mən çox bel bağlayırdım. Bugünləri gördüm ki, doğrudan da bunlar mükəmməl işləyirlər, əyağa qalxıblar və ranar. O çalışırdı ki, bizi barışdırsın, məni həmin özünün dostları ilə, özünün yoldaşları ilə və arada da özü də mənə təxribat yönlü, mən bunu gizləmirəm, doğrudan da təxribatlı suallar verirdi və o da elə təxribatlı cavablarında aldı. İndi kim kimdən razıdır, kim kimdən narazıdır mən bilmirəm. Bunu siz tamaşaçılar deyə bilərsiniz. Əgər çatdıra bilsəniz, onlara da çatdırın, mənə də çatdırın. 5-ci elementə Bank of Bakunun baş sponsorluğu ilə baxdınız.